Size bir sual da vereyim. Mütəmadi olarak Paşinyan Azərbaycanla münasibətlərdə yumuşak danışıq fonunda Ermənistanın keçmiş siyasi rəhbərliyini və hərbi rəhbərliyini günahlandırır. Məsəl üçün Ohanyan haqqında belə bir fikir səsləndirmişdi ki, nə vaxt axırıncı dəfə təlim məşqi toplantısı keçirmişdi ordu ilə və bu kimi digər ittihamlar var idi və siyasi rəhbərliyə də eyni məzmunda suallar ünvanlanır və 44 günlük müharibədəki məğlubiyyətin səbəbi birbaşa keçmiş siyasi rəhbərliyi ilə və hərbi rəhbərliyi ilə əlaqələndirilir. Yaxşı, bəs burada Paşinyanın keçmiş rəhbərliyi günahlandırılmasının səbəbi nədir? Xalq qarşısında, ictimaiyyət qarşısında xal qazanmaq yoxsa necə? Bəli, biz bilirik ki, bir dövlətin tərkibində baş verən hadisələr birbaşa dövlət başçısı nəzarəti altında olur. Biz onu bilirik. Yəni, bunu da düşünürəm ki, Paşinyanın etdiyi bu əməl, biz bilirik ki, Paşinyan müxtəlif beynəlxalq arenalarda da hər zaman yəni, dildə olaraq Azərbaycanın torpaqlarının, Azərbaycanın Qarabağın Azərbaycan olmasını təsdiqləyib hər zaman. Lakin yeni bir hansısa bir terrorist qüvvələr tərəfindən qınağa çəkir ki, Ermənistan dövləti istər Türkiyə ilə, istər Azərbaycan Azərbaycanla sərhədinin bərpası olunması, yəni olunmaması və sülh müqavilələrinin ləngiməsi bu terrorist dəstələrin əməlləridir. Xeyr, mən belə düşünməzdim. Nəyə görə? Çünki biz özümüz bilirik ki, Paşinyanın dediyi ilə əməli eyni bir mövqeydə dayanmır. Yəni üst-üstə düşmür, bunun sözü ilə əməli üst-üstə düşmür. Yəni bir dövlətin Paşinyan bunu xalqının gözündə özünü uzatmaq üçün söylüyür. Yəni biz bu yaxınlarda da gördük ki, Səhiyyə Nazirliyi də elan etdi ki, Ermənistan xalqı öz meyitlərini öz tanımaq istəmir və qəbul etmək istəmir. Hətta yəni DNT analizi keçirilsə də belə onlar bunu qəbul etmirlər ki, bunlar bizim deyil. Çünki bu Ermənistan xalqının, Ermənistan millətinə məxsus olan bir xarakterdir ki, bu onların öz daxilində bunu biruzə verir və özlərinə də qarşı bunu göstərir. Yəni biz bu yaxınlarda da bu hadisələrin şahidi olduq ki, yəni dövlətin həqiqətən də dəstəyi olmadan dövlətin daxilində hər hansı bir separatizm hadisələri baş verə bilməz. Azərbaycan Xarici İşlər Nazirliyinin də açıqlaması var idi. Deməli, dünənki hadisədən sonra Xarici İşlər Naziri Ermənistandan Azərbaycanın suveren ərazisindəki və ya ərazilərindəki bütün təxribatları dayandırmağı tələb eləyir və belə bir tweet atılmışdı. Ermənilər müəyyən mənada silah daşınmasına da cəhd göstərirlər. Baxmayaraq ki, onların indiyəcən göstərdiyi cəhdlərin qarşısının əksəriyyətini biz almışıq. Silah daşınma ondan xəbər verir ki, yeni bir müharibəyə və ya yeni bir terrora, təxribata hazırlaşırlar. İndi sıxılmış bir vəziyyətdədirlər, xüsusən də separatçılar. Necə bu vəziyyətdən çıxa bilərlər? Nəzərə alsaq ki, onlara dəstək göstərən müəyyən qüvvələr də var. Onlar da regionda vəziyyətin o gərgin qalmasında maraqlıdırlar. Bax, onların hazırda çıxış yolu varmı və necə çıxa bilərlər vəziyyətdən? Bəli, ermənilərin bu vəziyyətdən çıxış yolu yalnız və yalnız Azərbaycan dövlətinin irəli qoyduğu 5 prinsipə, yəni beynəlxalq prinsipə əsasən olan müddəaları qəbul edərək Azərbaycan dövlətinin tərkibində yaşamaqla, Azərbaycanla sülh müqaviləsi bağlamaqla bu vəziyyətdən çıxışları göstərən yeganə bir yoldur. Yəni Ermənistan üçün yeganə bir yol Azərbaycanla sülh müqaviləsi bağlamaq və bu prinsipləri qəbul etməkdir. Yəni əgər yenə də deyirəm, ermənilərin bugün ora silah daşıması, Ermənistanın özünü burada 44 günlük savaşda Azərbaycanın göstərdiyi gücü, göstərdiyi iradəni hər hansı bir silah gücünə, hər hansı bir dəstək gücünə yəni qalib gələcəyi fikri onlar üçün bir xəyaldır, bir xülyadır. Necə ki, böyük bir Ermənistan xülyası qurmaq fikirləri yəni hər zaman, necə deyim, bada getdiyi kimi bu da belə bir fikirlərdən biri olacaqdır. Mən düşünmürəm ki, Ermənistanın sülhə getməkdən başqa digər bir yolu yoxdur. Çünki Azərbaycan, cənab prezidentimizin söylədiyi kimi, Qarabağ Azərbaycanındır. Ermənilər nə qədər istəsə də, hər hansı bir arenada Azərbaycan bayrağını yandırmağa cəhd etsələr də, bugün Azərbaycan bayrağı Qarabağda dalğalanır, Azərbaycan bayrağı Şuşada dalğalanır. Lazım gələrsə, əgər dövlətimizin, ordumuzun gücü sayı nəticəsində bu bayraq Xankəndində də dalğalanar.